Dostlar, yenidən xoş gəltdiyərkə, Çaxsporun TV-də bu gün çempionluq oyunu var. Bildiyiniz kimi, iki şahmatçımız Məmməd Muradlı və Gövhərbeydullayeva İtaliyanın Sardinya adasında keçirilən gənclərin rapid və blitz üzrə dünya çempionatında tarix yazdılar. Gövhərbeydullayeva bir qızıl, bir bürünc medal, Məmməd Muradlı isə bir qızıl medalla vətənə döndülər. Məmməd Muradlı blitz üzrə dünya çempionu oldu, Gövhərbeydullayeva isə Rapid üzrə dünya çempionu olmaqdan əlavə Blitz üzrə turnirdə bürünc medalı boynuna asmış oldu. Hər kəş şahmatımızı təbrik edir. Həqiqətən də ölkə şahmatı üçün böyük bir nəticədir. Bugünkü videoda Gövhər Beydulayevanın Rapid turnirin 10-cu turundakı rəqibi Anastasiya Kirtadze ilə oyununu sizlər üçün təhlil edir. Olacaq dostlar, çempionlarımızın şərəfinə bu videoya ən azı 500 like gəlməsini istəyirəm inanaram ki, bu dəstəyinizi bizdən nəsiz deyəcəksiniz. Hazırsınızsa oyuna keçsək. Göhər ağlarda kirtadırsa, qara fiqurlarda da at f3-sə, beşsə dörd, at c6, d4-lə cavab verir Göhər. c-dən sonra at d4, raldır. Rəqibini g7-də oyna çıxarmağa çalışır. g4. Fil g7-dir. Fil g3-yə çıxır, d4-tək atımızı müdafiə etmiş oluruq. at f6-dan sonra at d3-yə gərir və g4-də piyadanı da qoruyuruq. d6, fil g2 hərəkət edir. Qalasın qurur. 6-yə çıxdıqdan sonra rəqib b5 xanasındakı boşluğu doldurur if situasişda e4 piyadasını müdafiə etmiş oluruq. Vəzil e7-də, vəzir d2, fil d7 gəşlərlə tərəflər fiqurlu oynaya çıxarıb inkişaf etdirlər. Göhər isə topunu c1-ə xatırır. Maradı ki, dəvət çox vaxt burada topa c1, top f-də, bir topların bu cür düzülüşünü görürük, amma göhər f-dəki topunu gətirib c1-ə və ardından da yəni ki, top a b1-lə b4 oynamağa şərait yaradacaq. Ataş 5-dən sonra fikir verir ki, bir qədər səliqəsiz gəliş olur və Ataş 5-in əslində bir mənası var, təbii ki, filin yolmasıdır, təcəssəstə hücum etməkdir, amma Ataş 5 gəlişi rəqib şahmatçı artıq D5-i olan nəzarət edir və Göhər də bundan vaxtında istifadə edir. At D5-i vəzirə zərbəndirir, vəzirdə 8-ə isə at C6 vəzirəyə başqa yerə qaçsaydı, məsələn, V8-ə qaçsaydı, vururam at C6 BC fil C6 bütün gəlişlər eynidir. Həmin gəlişdə at D7 vurub iki qaç şah verib rəqibin vəzirini ortdan götürmək mümkündür və ya bəc fil C6-da varsa yenə də at E7 ilə C8-dəki vəzir borçda qalacaqdır. Ona görə də rəqib şahmatçı vəzərini D8-ə qaytarır vəzirdə 8 at C6, fil C6, top AB1 yerişlə diaqonaldan çıxır, həmçində B4-ə şarafi yaradır. F5 yerişindən sonra E4-də piyadamıza hücum var görə piyadları dəyişdirir, KFJ top gəlir. D1 xanasına ATF6 görə atına B6 yerişlə rəqibin A8-dəki topuna zərbə endirir top pes 8-dən sonra b4 gələrək b5 gəşiklər rəqəmin filini h1 a8-də qalından qovmaq istəyən ramatımız at deytdi. Bu vəziyyətə birbaşa b5 alınmır, çünki b5 gəlsə artıq b6-dakı atımız boşda qalacaq. Ona görə də Gəhər at deytdiyə atını yenidən qaytarı mərkəzə at d5, at f6-yə isə A F4 gəlir. Atları dəyişdirmədən qaçı, çünki ağ varanda daha aktivdir və həmçində A F4 keçişi ilə at E6 2 qaç sərhədad rəqibin vəzirinə və ya topuna vurmaq istəyir. Vəzi 8 yerişi ilə kir tacı burada E6 hansı müdafiə edir? B5-dən sonra məqsədimizə yola gətirib rəqibin filinə hücum edib B5 fil D7 göhər təzyiqi bir qədər də artırır və C5 oynayaraq piyadanı qurban versə 5 hansında məqsəd isə D xəttini açmaqdır. D-sə yerişinə BA vurur şahmatçımız BA. BA ardından da atını yətir D5 xəssinə top B8 ilə salınmır çünki top B8 vədir B8 vədir D7-də vuran bir rəqinatlı məna olur. Ona görə də at D5 şərti rəqib əgər atları dəyişdirsə məsələn at D5 vursa, vuran vəzir D5 ilk növbədəsinə. Top B8 daha aşağı. Top B8, ardından vəzir B8 və vəzir D5 şah, şah verir. Burda D2-dəki fili ortadan götürürəm. Birbaşa olaraq bildirmək edə bilər və bu vəziyyətdə at D5-i, vəzir D5 almamız üçün. Vəzir D5-yəndə E6 oynayır və vəzir D7-də əgər vursa, ardından top B1 həmrəsi var və C8-dən top D1, fil D1 və top 8 yeşilə qaralar keyfiyyət önünə qalır. Ona görə də ilk növbədə at D5-də top B8-siz oynamaq lazım idi. Ammalar oldu ki, at də beş yerinə sonra gövhərin əsinə qalsı istəyi yarımçıq qalır burada atları dəyişmək. Buna səbəb rəqibin top b1 kimi kobud bir səhv eləməsi olur. Top b1 yerindən sonra növbəti yəşilsizən videonu saxlayıb da tapa bilərsiz. Məndə video saxlamağın da bir başı da tapa bilər bizim izləyicilərimiz növbəti gediş. 26-cı əmələ ki At 7 yerişir, at 7 yerişilə gövhər oyunu qələbə ilə bitir, görünüz kimi 2 qat zərbə yaradan rəqibin vəzir ortdan gedir, şah 8-ə ikinci də vururam, at d8, fil 8-ə, bir-birdəki top gedir, top d1-ə isə vəzir d1, fil 8, ayın məsələsi ki, ağlara çox böyük üstünlüyü var. Bu ə, oyuna canlı baxırdım Fidenin rəsmi YouTube kanalından və gövhər bu vəziyyətdə elə bir reaksiya verdi ki, at 7 yerişə sanki belə də olmalıdı, hal-hazırda yenə yəni, ekranda izləyirsiniz həmin E, görüntüləri çox soyuq qanlı oynadışan şahmatçımız və yekunda Rapid üzrə dünya çempionu oldu və bir məlumatda nəzərinə çatdıraq ki, bu tarixdə ilk dəfə keçirilən 20 yaşa qədər Gəncərlər arasında e, sürətli şahmat üzrə dünya çempionatı idi və hər iki şahmatçımız adını tarixə qızdır hərflərlə yazdırdı Cəphər Vəliyeva, tarixə düşürəmcündə Məmməd Muradlı, tarixdə ilk dəfə keçirilən 20 yaşa qədər Gəncərlər Rapid və e, Blitz üzrə dünya çempionatında şahmatçılarımız çempion oldular həqiqətən də Azərbaycan şahmatı üçün çox böyük və çox uğurlu bir nəticədə və bu qələbələrlə hal-hazırda Azərbaycan şahmatının nə qədər inkişafda olduğunu göstərən bir amil və şahmatçılarımıza növbəti turnirlərdə oğullar arz edirik. Birincisi Cəhər növbəti milli komandanın tərkibində Monteneqroda keçiriləcək milli komandaların Avropa çempionatına çıxılacaq və Cəhər Əliyev də bir cəhər kimi milli komandamıza, həmkarlarımızdan həm kişilər, həm və qalanlara böyük uğurlar arzu edirəm. Dostlar, siz də mütləq Oyun barədə fikirlərinizi rəy bölməsində qeyd edə bilərsiniz, həmçinin də şahmatçılarımız barədə və bu nəticəyə barədə nə düşünürsüz? Azərbaycan şahmatının gələcəyini necə görürsüz? Bax, bu barədə fikirlərinizi rəy bölməsində qeyd edə bilərsiniz. İnşallah növbəti videoda görüşənədək, hələlik. MÜZİK